salam olsun. Alma bağım, al bağım. Gül çiçekli gül bağım. Hanı bəs Qarabağım? Qarabağı sattılar, xalqımı aldatdılar. Könlünə dağ bastılar. Qarabağı alarıq, düşməni qovalarıq. Əzilən xalqımızla Xudayarı aşırarıq, ətrafın dağıdarıq. Sattılar Qarabağı, aldılar pambıq bağı. O da verdi göz dağı. Bəs etməz mi, ey yağı? Dostlar, belə alma bağı gördüm. Bağçamın almasıdır. Mənim öz bağçamdır. Alma bitib. Bax belə. Alması var. Görün. Bax belə belə. Başı doludur. Göz dəyməsin. Pü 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 pü. Hə, barı deyirəm burada Qarabağımız olmadığı yerdə almadan, armuddan nə bilim. Nədən Allah bizə yetirsin ki Qarabağımızı yadımıza salaq. Horovluda alma bağ almalıq var. Alma bağı. Cəbrail rayonu, Horovlu kəndi. Sonra gedirdik üzü yuxarı Beyləqana tərəf, oralarda da alma çox olurdu. Hə, Qarabağ getdi, Almalıq getdi, Horovlu getdi, Cəbrail getdi. Qalmışıq indi 5-6 sarsağın əlində. Ölkəmiz qalıb 5-6 sarsağın əlində, Qarabağda onların girovunda, qardaşlarının girovunda. Bax, bu qədər məndən gözəl xalqım. Yine bu alma ile bağlı, alma ağacı ile bağlı size bir güzellik göstermek istedim. Qarabağı yadınıza saldım. Öpürem sizi, bağrıma basıram.